Azərbaycan şəxsiyyətinə salam. İl başa çatmaq üzrədir və etiraf eləmək lazımdır ki, məhz 2020 Azərbaycan üçün çox qeyri-adi mi deyim, maraqlı deyim, çətin deyim. Bilmirəm, hər halda bu sözlərin hər birindən istifadə eləmək olar. Amma hər bir halda nəzərə almaq lazımdır ki, Azərbaycan dövlətçiliyi və prezident bu il çox böyük uğurlara imza atdı. Və bütün bu məqamlarla bağlı, təbii ki, real intervyuda danışma niyyətimiz var. Millət vəkili Arzu Nağıya bugün real intervyudadır və Arzu müəllim də bu məsələlərə toxuna bilərik. Arzu müəllim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir, Qar bəy. Mən də sizi salamlayıram. Çox sağ olun. Arzu müəllim, həqiqətən də 2020-yə baxanda və 2020-dən əvvəlki illərə də baxanda görürük ki, bu il bizi üçün, yenə edirəm, bilmirəm, çox çətin deyim, maraqlı deyim, qeyri-adi deyim və Azərbaycan dövlətçiliyi üçün, prezident üçün həqiqətən də necə bir il oldu və məhz bizim dövlətçiliyimiz eləcə də piramidanın başında dövlət başçısının olması və dövlət başçısının işini necə qiymətləndirmək mümkündür? Mən düşünürəm ki, ümumiyyətlə 2020-ci il Azərbaycan üçün elə başladı ki, təsəvvür edin əvvəlcə pandemiya, ondan sonra mart ayından başlayaraq müxtəlif xəstəliklərin qarşısının alınması istiqamətində atılacaq adımlar. Və ən pik nöqtəsini siz də qeyd etdiyiniz kimi Qarabağ münaqişəsinin illərlə uzanılmış 30 illik bir münaqişənin qələbə ilə başa çatmasıydı. Yəni bu 44 günlük vətən müharibəsi bir daha Azərbaycan Prezidenti Ali Başkomandan Cənab İlham Əliyev, Azərbaycan ordusu və Azərbaycan vətəndaşının vəhdətindən ibarət olan bir qələbə ilə nəticələndi. Bu çox mühüm məsələ idi. Düşünürəm ki, 2020-ci ildə biz illər boyu həsrətini çəkdiyimiz, eyni zamanda illər boyu bir qələbə arzusu ilə yaşadığımız istəyimizi, arzumuzu biz həyata keçirməyə nail olduq. Əsas məsələ bundan ibarət idi. Yəni, bunda bilirsiniz, Cənab Prezidentin apardığı iqtisadi, siyasi, ümumiyyətlə bütün islahatlar düşünürəm ki, öz bəhrəsini vermiş bir il kimi yadda qaldı. Məlumdur ki, vaxtı ilə son 17 ildə Cənab Prezident tərəfindən aparılan islahatlar istər iqtisadi sahədə olsun, istər digər sahələrdə olsun, bu 44 günlük müharibədə özünü bir mənalı şəkildə göstərdi. Yəni, iqtisadi islahatları aparanda məlum məsələdir ki, iqtisadiyyatdan əldə olunmuş gəlirlərin məhz ordu quruculuğuna yönəlməsi, büdcədə müvafiq dəyişikliklərin edilməsi, bu təbii ki, yeni texnikanın, yeni texnologiyanın alınması, yeni hərbi avadanlıqların alınması ilə nəticələndi. Eyni zamanda son vaxtlar bildiyiniz kimi ordu quruculuğu ilə bağlı müxtəlif beynəlxalq ekspertlərin verdiyi qiymətlər də var. Bizim əsas özümüzün kadr potensialımız, xarici dövlətlərdə, eyni zamanda NATO standartına uyğun olan dərslərin alınması, bu təlimlərin keçirilməsi, bu çox mühüm məsələ idi və bu da Cənab Prezidentin keçirdiyi islahatların, iqtisadi islahatların bir nəticəsi kimi dəyərləndirilməlidir. Bildiyiniz kimi, Ulu Öndər Heydər Əliyev hətta o vaxtlar böyük neft kontraktının, əsrin kontraktının imzalanması prosesində əsas məramı məqsədi məhz neft kontraktlarından gələn gəlirin Azərbaycan ordusunun daha da möhkəmlənməsi üçün atılacaq adımlar kimi dəyərləndirəndə bugünkü günü biz düşünürdük. Və düşünürəm ki, bugünkü gün həmin o tarixi hadisələrin bir davamı kimi qeyd olunmalıdır. Cənab Prezidentin məhz apardığı islahatlar tək iqtisadiyyatlə əmələ gəlmirdi. Burada siyasi məsələlər vardı. Bildiyiniz kimi, 44 günlük müharibə bir şərəfli illər idi, şərəfli anlar idi. Məhz bu şərəfli anları yaşamaq üçün də bu xarici siyasətdə, eyni zamanda diplomatik sahədə, diaspora sahəsində çox mühüm işlər görülməlidir, informasiya müharibəsində. Təsəvvür edin ki, bütün bunlar bir yerdə olmayanda bu heç bir qələbədən söhbət gedə bilməz. Təsəvvür edin ki, dövlət başçısı tərəfindən həyata keçirilən düşünülmüş xarici siyasət nəticəsində bugün Azərbaycan dünya birliyində özünə məxsus bir üz kimi, etibarlı tərəfdaş kimi bütün dünya birliyi tərəfindən qəbul edilir.
Bundan başka 44 günlük müharibədə təsəvvür edin ki, 30'a yaxın verilən müsahibənin hamısı Azərbaycan tarixindən tutmuş hərbi qələbəyə qədər ümumiyyətlə taktikanın, istər strategiyanın necə aparılmasını bir rəfə düzdü. Yəni burada da çox mühüm məsələdir ki, həm informasiya müharibəsində biz qalib kimi çıxdıq, həm demografik məsələlərdə qalib kimi çıxdıq, eyni zamanda siyasi məsələlərdə, diplomatik sahədə də. Bunda da düşünürəm ki, Azərbaycan Prezidenti İlham Əliyevin qətiyyəti, eyni zamanda mövqeyi, tutarlı argumentləri, gətirli faktlar öz bəhrəsini verməkdə idi. Yəni, 30 illik müharibənin çəkdiyimiz həsrətin, üzr istəyirəm, nəticəsi olaraq bu qələbəmizdə Cənab İlham Əliyevin bütün sahələrdə həyata keçirdiyi məqsədyönlü siyasət Azərbaycan ordusunun birinci əllilikdə qərar tutmasına nəticələndi. Yəni bu qərar tutmaq bilirsiniz, böyük ordular var, böyük dövlətlər var, hansı ki öz ölkələrində heç bir müharibə də aparmayıblar, onların bu siyahıda heç adları yoxdur. Lakin Azərbaycan ordusu bugün vuruşa-vuruşa, təsəvvür edin, müxtəlif reformalar apara-apara, kadr potensialına yenidən baxmaqla, eyni zamanda yeni texnika, texnologiyadan istifadə etməklə bugün həqiqətən də onun 50'lər içərisində olmasını bir daha göstərdi. Yəni, təbii ki, Cənab Prezident İlham Əliyevin burada öz şəxsi keyfiyyətləri, qətiyyəti, mövqeyi, prinsipallığı, ardıcıl siyasət aparması da müstəsna hal kimi qeyd olunmalıdır. Çünki hər bir prezidentə, eyni zamanda dövlət rəhbərinə xas olmayan xüsusiyyətlər cənab prezidentdə var. Ona görə də düşünürəm ki, bu da çox mühüm amillərdən biridir. Yəni, iqtisadi islahatlarla paralel olaraq bir sıra rəqəmləri də mən qeyd etmək istərdim ki, siz təsəvvür edin, bu illər ərzində ümumdaxili məhsul 3 dəfə artıb. Yoxsulluq 49%-dən 5%-ə enib. Yəni, bugün ümumdaxil məhsulun təqribən 20%-ni gəlirimiz təşkil edir. Bu göstəriciyə görə Azərbaycan dünyada 9-cu yerdədir. Bu da bir statistik rəqəm kimi mən bunu qeyd etmək istəyirəm. Son 17 ildə Azərbaycan iqtisadiyyatına 260 milyarddan çox sərmayə yatırılıb. Bunun özü də çox mühüm məsələdir. Sərmayə yatırılması üçün dövlət gərək elə bir inkişaf prosesi keçə ki, ona inam ola. Gördüyünüz kimi, qonşu Ermənistanla müqayisədə, digərlərlə müqayisədə əgər dövlətin təhlükəsində təhdid ciddidirsə, orada hər hansı bir sərmayədən söhbət gedə bilməz. Çox mühüm şimal, cənub, qərb, şərq istiqamətində aparılan logistik islahatları da qeyd etmək lazımdır. İstər Bakı, Tbilisi, Qars olsun, bildiyiniz kimi, ilin axırına Azərbaycan qazı artıq Avropaya çatdırılacaqdır. Yəni, bu mühüm məsələləri mütləq şəkildə qeyd etmək lazımdır ki, bu aparılan iqtisadi islahatların, siyasi islahatların, necə deyədim, informasiya islahatlarının bir nəticəsi kimi, cənab prezidentin qələbəsi kimi qeyd edilməlidir. Azərbaycan ordusunun gücü, potensialı, əskər və zabitlərimizin qəhrəmanlığı, təbii ki, onların həyat tarixçəsinin yaradılması istiqamətində çox mühüm işlər görüldü. Burada Heydər Əliyev fondunun məsələn rolunu qeyd edə bilərəm. Çünki bir mənalı şəkildə mənəvi cəhətdən insanları daim üzdə saxlamaq, eyni zamanda razı salmaq, istər qazilərimiz olsun, istər şəhid ailələrimiz olsun, istər digər kontingent olsun. Bu proseslərdə mütləq şəkildə Heydər Əliyev fondunu da qeyd etmək lazımdır. Eyni zamanda yaradılan yaşat fondudur. Bundan öncə bildiyiniz kimi koronavirusla mübarizədə yaradılan fondlarda da cənab prezidentin məhz təşəbbüsü çox mühüm əhəmiyyət kəsb edirdi. Birinci vitsi prezident Mehriban xanımın apardığı bu siyasət çox mühüm əhəmiyyətli siyasətdir. Yəni, bu şəhətlərimizlə bağlı bir daha qeyd etmək istəyirəm. Onların şücayətinlə, qəhrəmanlığınla bağlı aparılan siyasət çox mühüm məsələdir. Onların sosial məsələsi daim diqqətdədir. Yəni, şəhətlərimizin və digər qəhrəmanlarımızın
ailə problemlərinin həlli, onların mənəvi, maddi problemlərinin həlli məsələsi də çox mühüm əhəmiyyət kəsb edir. Əsas məsələlərdən də biri işğaldan azad olunmuş ərazilərlə bağlı atılan addımlardır. Təsəvvür edin ki, bugün demək olar ki, işğaldan azad olunmuş ərazilərdə infrastrukturların bərpası, yəni məlum məsələdir ki, ermənilər heç cürə bu məğlubiyyəti və onların havadarları qəbul etmək istəmir, lakin bunu da onlar məcburdur ki, qəbul etsinlər, çünki biz qalib tərəfik, bu müharibəni biz yenə də qeyd edirəm, şəhərlərimizin qanı canı bahasına əldə etmişik. İndi qələbəni əldə etdikdən sonra həmin qələbənin saxlanması üçün çox mühüm addımlar atılmalıdır və atılır da. Bu, düşünürəm ki, bütün həmin o işğaldan azad olunmuş rayonlarda infrastrukturların bərpasıdır, qaçqın və köçkünlərimizin həmin ərazilərə qaytarılması məsələsidir. Bundan başqa minalardan təmizlənmə məsələsi də çox mühüm məsələdir. Məlumdur ki, beynəlxalq təşkilatlar da bu işdə daha çox maraqlı olmalıdır. Sadəcə olaraq deklarativ bəyanatlar verməklə bu prosesləri həyata keçirməkdə hansısa məsləhətlər verməklə öz sinəsini kənara çəkməməlidir. Onsuz da Azərbaycan xarici siyasətdə öz sözünü deyir və deməkdədir. Bugün diplomatik sahədə çox ciddi addımlar atılır. Birləşmiş Millətlər Təşkilatı səviyyəsində artıq Azərbaycanın haqq səsi demək olar ki, cənab prezident tərəfindən dəfələrlə çatdırılıb və artıq bizlə bir çox dövlətlər, daha doğrusu həddən artıq çox dövlətlər razılaşmaqdadır. Yəni, bütün bu proseslərdə mən düşünürəm ki, infrastrukturların bərpası da çox mühüm məsələdir. Eyni zamanda cənab prezidentin də qeyd etdiyi kimi, bu infrastrukturların bərpasında da bizə dost olan dövlətlərin, yəni xarici dövlətlərin də rolu olacaqdır. Yəni, müəyyən onların da resurslarından istifadə olunacaqdır. Digər məsələ, tarixi, mədəni və dini obyektlərin bərpası məsələsidir. Bu istiqamətdə də dünya təcrübəsindən istifadə olunacaqdır. Bildiyiniz kimi artıq Şuşa ilə bağlı oranın infrastrukturun və şəhər salmanın yenidən qurulması ilə bağlı ümumiyyətlə artıq müxtəlif araşdırmalar gedir, qiymətləndirmələr gedir və düşünürəm ki, yaxın zamanda biz dünyanın mədəni mərkəzlərindən biri olan Şuşa kimi bir dövlət şəhərin Azərbaycan dövlətinə məxsusluğunu və eyni zamanda Azərbaycan tarixi ilə necə bağlı olduğunu biz dünyaya göstərə biləcəyik. Yəni, bu bütün istiqamətlərdə Azərbaycan prezidentinin rolu danılmazdır. Eyni zamanda Azərbaycan prezidentinin apardığı daxili siyasət, xarici siyasət çox mühüm məsələdir. Əsas prinsip kimi düşünürəm, həmişə olduğu kimi dövlətin təhlükəsizliyi, suverenliyin əldə saxlanılması, bərpası və hər bir insanın, hər bir Azərbaycan vətəndaşının rifahı Azərbaycan prezidenti üçün daimi bir xətt olub, daimi bu istiqamətdə də o öz siyasətini həyata keçiribdir. Arzu bəy, bir məqamı istəyirəm sizinlə hər halda şərh eləyəsiniz. Məhz hərbi əməliyyatlar başlamazdan əvvəl hücum diplomatiyası və Azərbaycanın xarici siyasətində dönüş yaranması məqam var idi ki, bəlkə də məhz bunlar bizə çox böyük köməkliyi göstərdi ki, biz həqiqətən də hərbi əməliyyatlara, əks hücumlara başlayıb torpaqlarımızı işğaldan azad eləyib. Prezidentin məhz bu istiqamətdə qurduğu strategiya, üstəgəl bizim qoşulmama hərəkatında və eləcə də Birləşmiş Millətlər Təşkilatında söz sahibi olmağımız, bütün bunların hamısı prezidentin yürütdüyü ümumi xarici siyasət strategiyasının hansı bir forması kimi şərh edilə bilər? Mən düşünürəm ki, ümumiyyətlə müharibə başlamamışdan öncə, yəni 27 sentyabrdan öncə cənab prezident Birləşmiş Millətlər Təşkilatında öz çıxışı vaxtı məhz ermənilərin müharibəyə hazırlaşdığı məsələni, hazırlaşması məsələni bütün dünyaya bəyan etdi. Və bütün apardığı siyasətlə bağlı, strategiyayla bağlı bütün dünyanı başa sala bildi ki, ermənilər təcavüzkar, eyni zamanda işğalçılıq siyasətini daim özlərinin dövlət siyasəti kimi həyata keçirmək istəyən bir dövlətdirlər. Məhz ayın 26-sında Azərbaycanın, necə deyərlər, o təmas xəttində, istər sərhəd istiqamətində atdıqları addımlar
Məlum məsələdir ki, bu təcavüzün bir formasıydı, işğalçılıq siyasətinin aparılmasıydı. Bundan sonra 27 sentyabrda artıq biz azadlıq müharibəsinə, Böyük Vətən müharibəsinə başladıq və həmin o aparılan siyasətin, necə deyək, hücum diplomatiyasının bir elementi olaraq artıq biz bu müharibənin, yəni Birləşmiş Millətlər Təşkilatı tərəfindən qəbul olunmuş qətnamələrin icrasına biz hərbi yolla başladıq. Təbii ki, bu müharibəni başlamaq üçün, bu əks hücumu həyata keçirmək üçün mütləq şəkildə o əvvəldən aparılmış xarici siyasət öz bəhrəsini verməliydi və bir daha sübut olundu ki, Cənab Prezidentin apardığı həmin siyasət çox mühüm siyasət idi. Çünki 30 ilə yaxın bir müddətdə əgər istər ATƏT-in Minsk qrupunun həmsədrləri olsun, istər digər beynəlxalq qurumlar olsun, burada monitoring aparmaq istəyən qurumlar olsun, aparan qurumlar olsun, bunların heç biri gəlib o istehkamların qurulmasına dünyaya bəyan etmədi. Eyni zamanda ermənilərin sadəcə olaraq dırnaqalası separatçı qurumların öz müqəddəratını həll etmə prinsipiylə ancaq necə deyərlər, deklarativ bəyanatlar verirdilər. Sadəcə olaraq bunların hamısını dünyaya göstərmək məhz cənab prezidentin apardığı xarici siyasətin bir bəhrəsini verən bir hissəsi idi. Siz təsəvvür edin, o hadisələri vaxtı indi-indi məlum olur ki, Paşinyanın apardığı siyasət nəticəsində onlar çalışırdı ki, o istiqamətdə dünyaya bir necə deyərlər, qorxu gətirsinlər ki, güya oradan keçən kommunikasiyaları bunlar nəzarətdə saxlaya bilər. Məhz bu hadisələrin də sonradan fiyaskoya uğradığı, bunların özlərinin yaratdığı ordular haqqında mif darmadağın oldu. Siz təsəvvür edin ki, istər Gəncəyə atılan raketlər, hansı ki, icazəsiz raketlərdən istifadə edirlər, eyni zamanda Bərdə, Tərtər istiqamətində bunların hamısını Cənab Prezident qabaqçadan görürdü ki, bunlar hansı bir xislətli düşməndilər. Bunlar tək Ermənistan Respublikası deyildi, bunlar dünya erməniliyidir. Dünya erməniliyinin də xislətinin eyni zamanda, necə də deyərlər, tarixi boyu onların apardığı siyasətin nədən ibarət olduğunu Cənab Prezident məhz hücum taktikası seçilmiş xarici diplomatiyada bütün dünyaya çatdıra bildi. Ona görə də məhz müharibə başlayan dövrdə bütün dünya başa düşürdü ki, biz haqq müharibəsi aparıq. Bizim heç bir dövlətin ərazisində hər hansı bir iddiamız yoxdur. Biz ərazi bütövlüyümüzü bərpa etməklə suverenliyimizi bərpa edirik. Mən də düşünürəm ki, həmin bu taktika, seçilmiş taktika çox mühüm məsələ idi və buna görə də bütün dünya bizim haqlı olduğumuzu bir daha gördü və bu da Cənab Prezidentin xarici diplomatiyada qələbəsinin bariz nümunəsi idi. Arzu, mən minnətdaram məlisə. Çox sağ olun. Mən siz çox sağ olun, deyirəm İlqar bəy. Çox sağ olun, təşəkkür edirəm. Uğurlar. Həqiqətən də hər dəfə mən prezidentin çıxışlarına qulaq asanda müəyyən sətir altı, sətir arası məqamları görürəm və onları görməmək ümumiyyətlə mümkün deyil. Yalnız və yalnız onları oxuyandan və qulaq asandan sonra başa düşürsən ki, söhbət nədən gedir. Strategiya düzgün seçilib və prezident, cənab prezident bu strategiyanı düzgün seçib və bunun düzgün olması göz qarşısındadır. Bizim müharibəmiz də qələbə ilə nəticələndi və bizi üçün də ən vacib olan Azərbaycanın ərazi bütövlüyünün tam təmin olunması idi. Belə olan halda da hər birimiz təbii ki, bu məsələlərdə xüsusi diqqətli olmalı və bu strategiyanın bundan sonra da uğurla inkişaf etməsi üçün əlimizdən gələni etməliyik. Salamat qalın, əsas oldu.